Birazcık daha değiştir. Salam dostlar, kanalıma Semen dostum. Ne çektim bir video geldi ve birinde 10 tane kutu açtık ve içindisinde de 10 kutu açtık. Şimdi ise 20 tane kutu açtık. Dostlar bizi bir maç atırız önce. Yo, maç da atmıyoruz. Maç atmıyoruz. Maç atmıyoruz. Dostlar totemi eliye. Birinci cilt totemi eliye. Totemi koyacağım eliye. Leon'un şeyi ile birinci Leon eliye. Test çıxı bak. Test, test. Bismillah deyirik ve eliyirik. Get yuxarıdakı robota vur, yuxarıdakı. Yuxarıdakı olsun. En geçen robota vur. Onu tez eləmə. Tez sürət at da. Çaşdırdılar dostlar məni. Çaşdırmadıq. Hayır, bunlar heç bir eləyən biri. Qoy yenə eləyək. Olmayacaq, baxarsan efsanevi çıxmayacaq. Tez. Mən bunu totemli eləmişəm. Bir daha adamda da, dostumda çıxıb. Dostlar, İsmail kanalına da abunə olun. Tez elədi. Sən onu otomatik bassan, daha sürət olardı. Dostum, videonu uzatma, gəl biz qutu açınlarına çəsək. 11-i deyilə tez. Bir dənə də 11-i tez eləyəcəm. Orta deyilə 11, onsuz olmayacaq. Mənim kanalımda da mənə Fransa çıxdı. Dostum, elə onu qırmızdı ki. Bəli, dostlar. Və hindi. Toroq. Çox. Ən üstdəkiləri ən sonda açıq dostum. Dostlar, birinci həm savaş qutusu. Savaş qutuları bitən sonra oranlara baxarsan. Bəli. Mənim bilsə görər. Və çəl. Dostlar, mən tez eləməyə çalışacağam. Görülüyü qasam. Dostlar, İsmail çördürün. Savaş qutu deyir. Savaş qutu deyirlər. Yaxşı, motoru qosuram. Dostlar, bəlkə o biri sezon bunları bura alıb pes aldım. Və hindi oranın çıxı. Tara. Alacaqdı. Bəlkə. Bəlkə əgər almasa tək. Əgər pulu çatmasa tək bunu ala biləcək. Görək də kimə çalışacağam. Baxın. Çox yaxşı oran var. Çox qəsən orandı və hindi. Büyük kutulara batıyor. Hayat için ölmeyin. Hayat kırıklığına uğramayın. Like atın, abone olun, bu videolardan devam edersin. 15 yok. Devam. Dostlar 20. Devam ki. Yalnız ben söyleyeyim. 20 aboneyi kesek. Bari. Çok da. 13 aboneyi. Hala 13 abone değil. Bakarsan kanaldan uzaktan var. Heç nə vermirəm. Axırda da istəyir kimi olacaq, öləndə istansın. Sənə üçün Bravo Stars. Sənə üçün o qədər kutu yıxmısan, ver də. Verməyib. Bari, yox, aynı tələ tamam. Və dostlar, hələ filan qədər bir yoxdur. Bunlar meyvə qutlardan 6 yazar. Və. Ged bir dənə də orana bax. Dostlar, orana baxırıq. Dostlar, oranı yenidən baxırıq. Oran çoxalıb. Biraz çoxalıb, biraz. Bəli, çoxalıb. 6 yazsa, 100-100 xarita gələcək. Leon gəlsin, var. Baxın, dostlar. 3 mini qutu. Axırdan başlayın. Və? Yox, birinci başlıqdan. Nə olur, aldı? Sört. Oha, sörcə ver. Dostlar, sörcə maksimumu çalışacağıq. Karakter? Cik. Oha. Bu qədər videoda karakter çıxır ya, sörcə. Like. Sizin üçün hamısını yayınlamışam. Gördüm, mən sizə dedim ki. Hamısını sizin şimdir. Baxın. Sörcə götürün. Gözəlliyə baxın, gözlüyün. Baxın. Alt karakter. Allahım. Allahım. Yenə sör çıxdı. Dostlar, mən yeyilsin. Dostlar, sör çıxdı. Dostlar, totem alındı.
Dostlar, tam alındı. Fasına bir dənə baxın. Sağ olun, baxın. Sağ olun, sağ olun dostlar. Salamat qalın. İçi o qədər sevincindən çatıb çıxdı.